Salam, xəbərlərə baxırsınız. Bugün bir qrup ictimai fəal 162 sayılı məktəbin önündə həmin təhsil müəssisəsinin pəncərəsindən özünü ataraq intihar edən 8-ci sinif şagirdi Elina Hacıyeva ilə bağlı anım mərasimi keçiriblər. Amma çox keçməyib ki, əraziyə polislər gəlib və Elinanı anan insanları zorla ərazidən uzaqlaşdırıblar. Xatırladım ki, dünən də məktəbin qarşısında anım mərasimi keçirilmişdi. Bugünkündən fərqli olaraq orada iştirak edən insanlar polis təzyiqi ilə qarşılaşmamışdılar. Bugün bir qrup ictimai fəal özünü oxuduğu 162 nömrəli məktəbin pəncərəsindən ataraq intihar edən Elinanı anmaq üçün onun oxuduğu məktəbin ətrafına toplaşıb. Anın mərasimində iştirak edən fəallar məktəbin direktorunun və bu hadisədə günahı olanların cəzalandırılmasını tələb ediblər. Yandıran olan var, var mı? Şu anım Elinanın yaşıda olan sənayin təşəbbüsüdür və anım əslində bizim gücümüz çatan ən az şeydir. Biz istəyərdik ki, həmin o şəxslər hansılar ki, bu işə səbəbkardılar, həm məktəb heyəti, həm səhiyyə heyəti, həm icra hakimiyyətindən olan şəxslər, hamısı ən azı uzun müddətli həbs cəzası alsınlar və mən istəyərdim, sənayi danışsın. Sənayi bilmirəm, danışdı ya yox. Sənayi. Təşəbbüskar sənayidir. Gəl sənə, sən danışmalısın. Əslində, mənim də 14 yaşım var və mən də Elina ilə yaşıdam və bəlkə də onu ən yaxşı anlaya bilən insanlar onların yaşıda olarlar. Çünki 14 yaş bir insanın ən çox həyat dolu, ən çox dəli dolu anlardır və o yaşda bir insanın intihar edilməsi gerçəkdən dəhşətdir. Təkcə, biz bu hadisədən sonra yəqin ki, düşünərdik ki, təhsil nazirliyi və hansısa bir qurum gerçəkdən ciddi bir qərar verər, ciddi bir açıqlama verər. Amma təəssür olsun ki, təhsil nazirliyinin verdiyi tək qərar pəncərələri bağlamaq oldu. Və mən özüm də məktəbliyim və mən də bunu məktəbdə müşahidə edirəm, bizim məktəbdə pəncərələri bağlayırlar. Bu o deməkdir ki, əslində təhsil nazirliyi bu məsələ ilə bağlı heç bir aktual bir şey eləməyəcək, yəni heç bir dəyişiklik eləməyəcək, yəni biz yenə uşaqları psixolojik cəhətdən intihara çatdıra bilərik, amma uşaqlar artıq özünü məktəblərin pəncərəsindən yox, başqa pəncərədən atacaqlar. Yəni, əslində bu dəhşətli bir vəziyyətdir və istintaq aparılır deyilir, bir çox bəhanə gətirilir, gecikdirilir və beləcə mövzu bağlanmağa çalışır. Fəalların təşkil etdiyi anın mərasimi uzun çəkmir, belə ki, mərasim polis və mülki polislər tərəfindən zorla dağıdılır. Xatırladaq ki, dünən də məktəbin ətrafında Elina ilə bağlı anın mərasimi keçirilmişdi. Lakin bugünkündən fərqli olaraq, oradakı insanlar polislər tərəfindən zorla əraziden uzaqlaşdırılmamışdı. Keçin, yolu bağlamayın. Keçin, yolu bağlamayın, keçin. Yolu kimsiniz? Təqdim eləyirdiniz. Yox, kimsiniz? Nə itəliyirsən, qısa? Mən təlimi deyirəm. Bir dəqiqə qışqırma. Yaxşı edirəm sən, kimsən sən, özünü təqdim edin. Jurnalist sual verir, mülki geyimdəsən. Kimsən sən? Karan jurnalistudur. Müstəqil jurnalistisiz, kimsiniz? Kama verə bilərsiniz? Məhləmdə diyanmıyım. Niyə itəliyirsiniz? Adamları niyə itəliyirsiniz? Məhləmdə. Sadəcə gül gəlbər qoymağa və məhləmdə diyanmıyım. Məhləmdə diyanmıyım. Məhləmdə diyanmıyım. Məhləmdə diyanmıyım. Məhləmdə məhləmdə burada, sonra. Şəbuhi, tanıyırsınız? Şəbuhi, təhləm. Məktəbdə yaşayırsınız? Bəli. Bəli, bəli. Xahiş. Uzaqlaşın, xahiş. Uzaqlaşın. Xahiş edirəm. Uşaqlar, aşı istəyə olanlar. Xahiş edirəm. Xahiş edirəm. Xahiş edirəm. Uzaqlaşın. Uzaqlaşın. Xahiş edirəm. Uzaqlaşın burdan. Xahiş edirəm. Xahiş edirəm. Keçin. Xahiş edirəm. Keçin, keçin, keçin. Xahiş edirəm. Təhsil naziri Ceyhun Bayramov dünən Elina Hacıyevanın intiharı ilə bağlı mətbuat konfransı keçirib, amma konfransa heç də bütün mətbuat nümayəndələri buraxılmayıb. Görünür ki, nazir veriləcək suallardan çəkinib. Dünən təhsil naziri Ceyhun Bayramov Bakı şəhərinin 162 nömrəli tam orta məktəbin şagirdi Elina Hacıyevanın intiharı ilə bağlı mətbuat konfransı keçirib. Konfransda hadisə ilə əlaqədar aparılan xidməti araşdırmanın nəticələri açıqlamalı idi, lakin nazirlik qaş düzəltdiyi yerdə vurub göz çıxardı. Ölkənin bir nömrəli gündəminə çevrilən hadisə ilə bağlı konfransa məhdud sayda media nümayəndəsi çağırılıb.
Əvvəlcədən Təhsil Nazirliyinin mətbuat katibi Cəsarət Valihovun müəyyənləşdirdiyi siyahıda adları olmayanlar konfransa buraxılmadı. Bununla da Nazirlik haqlı tənqidlərə dözümsüzlük nümayiş etdirərək KİF haqqında qanunu heçə saydı. Sosial şəbəkədə media nümayəndələri Nazirliyin bu addımını sərt tənqid ediblər. Jurnalist Rafael Beycanov yazıb ki, bu nazirin idarə etdiyi təhsil sistemi belə də olmalıdır. Adam mətbuat konfransı keçirmək istəyir və mətbuatı ağlara, qaralara bölür. Yəni, özünün dediklərini yazanları çağırır. Belə mətbuat konfransı olur. Hamısını azad et kampaniyası çərçivəsində bütün siyasi məhbusların azadlığa buraxılması üçün geniş ictimaiyyət tərəfindən dəstəklənən Baş Prokurorluğa və Penitensiar Xidmətə ünvanlanan müvafiq müraciətlər rəsmi qaydada hər iki ünvana göndərilib. Hamısını azad et kampaniyası çərçivəsində bütün siyasi məhbusların azadlığa buraxılması üçün geniş ictimaiyyət tərəfindən dəstəklənən Baş Prokurorluğa və Penitensiar Xidmətə ünvanlanan müvafiq müraciətlər rəsmi qaydada hər iki ünvana göndərilib. Bu barədə hüquq müdafiəçisi Rəsul Cəfərov Facebook hesabında yazıb. O, Baş Prokurorluğun və Penitensiar Xidmətin müraciətlərinə cavab verəcəyini ümid edir. Cavab vermək vəzifəsi dövlət qurumlarındadır əslində. Bir cavab gözləyirik, siyasi məhbusları azadlığa buraxılsın, deyə Rəsul Cəfərov deyib. Müraciətlər vasitəsilə jurnalistlər Əfqan Muxtarlı və Elçin İsmayılının o cümlədən təyin edilmiş cəzanın böyük hissəsini əsassız olaraq həbsdə keçirmiş siyasi məhbusların bu müddət bitdiyi üçün onların azadlığa buraxılmasına çağırırıq, deyə müraciətdə qeyd edilib. Müraciətləri sosial şəbəkələr və onlayn petisiya vasitəsilə yüzlərlə şəxs qoşularaq dəstəkləyib 30 nəfər isə 2 gün ərzində müraciətə fiziki imzalarını atıblar. Rəsmi Bakı ölkədə siyasi məhbusların olmadığını bildirir. Bununla bağlı məlumatları qərəzli sayır dövlət rəsmiləri. Bütün fundamental azadlıqların tam təmin edildiyini, insanların fikrinə, əqidəsinə görə təqib edilmədiyini bildirib. Daha bir məmur mülkləri ilə gündəmə gəlib. Azərbaycanın Müdafiə Sənayesi Nazirinin Mavini Yahya Musayevin bu qədər var dövlətə necə əldə etməsi sual doğuran məqamlardan biridir. Azərbaycanın Müdafiə Sənayesi Nazirinin Mavini Yahya Musayevin böyük var dövləti ilə bağlı mətbuatda məlumat yayılıb. Məlumatda bildirilir ki, Nazir Mavini Bakıda Milli Dəniz Kənarı Parkla üzbəüz inşa edilmiş yeni yaşayış binasının bütöv bir mərtəbəsini satın alıb. Ümumilikdə 1000 kvadrat metr sahəyə malik bu. Mərtəbədə mənzillə bərabər sauna, eləcə də bilyard və tenis zalı da yerləşir. Yahya Musayevin paytaxtdakı dəbdəbəli daşınmaz əmlakı bununla da kifayətlənmir. O, Bakı Univermağının yanında və paytaxtın Targova adlanan mərkəzi hissəsindəki yeni binaların hər birində də bütöv bir mərtəbəyə sahibdir. Bundan başqa, Batamdarda lüks villası olan Nazir Mavinin Nabran, Şamaxı və Buzovna da mənzərəli yerlərdə də təmtaraqlı mülklərə sahib olduğu bildirilir. Türkiyədə atelinin olduğu deyilən Yahya Musayev, qardaş ölkənin bank hesablarında da yüksək məbləğdə vəsaitə malikdir. Dubayda da obyektlərinin olduğu deyilən Nazir Mavinin həm bu şəhərdə, həm də Türkiyədəki biznesini İlqar adlı qaynı vasitəsilə idarə etdiyi də gələn məlumatlar arasındadır. Musayevlə bağlı olan məlumatlar arasında onun ölkədə müxtəlif vaxtlarda nağd pul çıxardığına dair iddialar da yer alır. Nazir Muavinin oğlunun dəbdəbəli həyatı da diqqət çəkicidir. O, xeyli sayda bahalı avtomobilləri ilə öyünür, qız dostlarına ev hədiyə etməsi ilə tanınır. Xatırladaq ki, 60 yaşlı Yahya Musayev 2006-cı ildən Müdafiə Sənayesi Nazirinin Muavini postunu tutur. Kim Çin İn və Trump 3-cü samitə hazırlaşır. Bu barədə Reuters agentliyi aprelin 13-də Şimali Koreyanın dövlət mediasına istinadən məlumat verib. Şimali Koreya lideri Kim Çen İn şərtlərə əməl olunması ilə ABŞ prezidenti Donald Trump'la 3-cü samitdə hazır olduğunu deyib. Bu barədə Reuters agentliyi aprelin 13-də Şimali Koreyanın dövlət mediasına istinadla məlumat verib. Biz ilin sonuna dək ABŞ cəsarətli qərar qəbul edənə dək səbirlə gözləyəcək, deyə Kim bildirib. Məlumata görə Kim Çen İn bu ilin fevralında Trump'la ikinci görüşün baş tutmasını ABŞ'ın bir tərəfli qaydada tələb irəli sürməsi ilə izah edib.
Onun sözlərinə görə, bu, Vaşinqtonun münasibətləri yaxşılaşdırmağa doğrudan da hazır olması ətrafında suallar doğurur. Kim deyir ki, onun Trampla şəxsi münasibətləri yaxşı olaraq qalır və onlar istənilən vaxt məktublaşa bilərlər. Donald Trump da aprelin 11-də Cənubi Koreya prezidenti Kim Chen In ilə 3-cü sammitə hazır olduğunu bildirib, amma deyib ki, Vaşinqton Pxenyana qarşı sanksiyanı qüvvədə saxlayacaq. Bax belə, bugünlük, bu saatlıq və bu həftəlik bizdən bu qədər. Görüşmək ümidilə, hələlik.